Salam dəyərli dostlar, hamını salamlayıram buradan. Mən bildiyiniz kimi boğazımdan əməliyyat olmuşam, ona görə bəlkə danışmağa icazə vermirlər. Ümumiyyətlə danışmağa icazə vermirlər. Amma bayaqdan telefonlar dayanmır. Bayaqdan bütün dostlar, doğmalar hamısı narahat olub. Hansısa nə bilim heysiyyətdən, şərəfdən, namusdan xəbəri olmayan hansısa kimsə bilmirəm. Mən onun nə ad qoyum. O Azərbaycanlı ola bilməz. Elə bir insan Azərbaycanlı ola bilməz. O Azərbaycanlı, o elə Azərbaycanlı düşmanıdır. Götürüb xəbər yayıb Orxan vəfat eləyim. Əvvəla dünyada hamımız bir gün öləcəyik. Ölüm ölümə elə hər gün xatırlamaq lazımdır. Amma belə yalan məlumat yayıb bu qədər insanı narahat eləmək Ramazan ayının ilk günüdür, niyyət axşamıdır. Belə bir şərəfsiz, belə bir nətər deyim, ağıla sığmaz yalan bir addım atan adamı mən ancaq buraxıram onu öz vicdanındakı məhkəmə ilə üz-üzə. O ancaq Allahla, Allaha tapşırıram o adamı mən. Nə qədər insan alçaq olmalıdır ki, insanların hissləri ilə oynasın. Ay şərəfsiz sən, doğumun sən, ailən sən, anon, aton, ailən, uşağın yoxdur da deməli. Varsa da sən deməli belə şeylərin dəyərini anlamayan bir adamsan. Bax, iminli yalandan o xəbəri paylaşan adama deyirəm bunu burada. Heç kim narahat olmasın. Çox-çox üzr istəyirəm, ifadələrimə görə danışa bilmirəm rahat. Hər şey qaydasındadır, əməliyyat da gözəl bitib, hər şey yaxşıdır. Hətta həkim məni evə də buraxıb, hər şey normaldır, heç nədən narahat.